Daha sağlık. Adam. Ben savaşlarımı yargın bir anda. Her vaxtınız xeyir, hörmətli həmkarlar. İşimiz uğurlu olsun. Bugün bir pis xəbərlə başlamaq istəyirəm. Azərbaycan tibb biliminə və praktikasına ağır itki üz vermişdir. Ömrün 88-ci baharında Profesör Nürəddin Bahadıroğlu Hümbətov uzun sürən xəstəlikdən sonra dünyasını dəyişmişdir. Orta və yaşlı nəslin demək olar ki, praktik kardioloq və terapevtlər hamısı bu şəxsi gözəl tanıyırdı. Uzun illər Azərbaycan Dövlət Həkimləri Təkmilləşmə İnstitutunun terapiya kafedrasına rəhbərlik etmiş bir şəxsdir. Onun demək olar ki, Respublikanın bütün bölgələrində hal-hazırda tələbələri çalışır. O gözəl bir alim idi, çox saylı kadrlar hazırlamışdır. Və onun rəhbərliyi altında çox saylı tibb Firdə olan texnikin asazlığa görə üzr istəyirəm. Bugün biz həm də 11 ayın sultanı Ramazan bayramında sizlə görüşürük. Bütün oruç tutan və tutmayan kollegiyaların, bizə qulaq asan asmayanların hamısının bayramını təbrik edirəm və arzu edirəm ki, Tanrı onların bütün dualarını qəbul etsin və sizləri öz pənahında saxlasın. Siz bilirsiniz ki, mart ayının 3-cü günüsü biz bir növbəti konfransımızı təxirə salmışdıq. Çünki o günüsü bizim tədbir keçirdiyimiz oteldə deyildi ki, iki koronaviruslu əcnəbi vətəndaş tapılıb. Və bugün onu davam etdiririk. Proqramla tanış olun. Bunu həm pediatrik, həm də Qapaq xəstəlikləri iki qrupunun birgə hazırladığı bir toplantıdır, bir mərcələrdir.
Anadan gəlmə ürək qüsurları, həyat tərzi və kardioloji nəzarəti müasir yanaşma barədə doktor Günel Qafarlı Azərbaycan Kardioloji Cəmiyyətinin pediatri içi qrupuna rəhbəri çıxış edəcək. Fetal həyatda kardiyak anomaliyalar səhvlərə görə özür istəyirəm. Doktor Aysel Məsimova və böyüklərdə anadan gəlmə ürək qüsurları tibbi təqib və yönəlmənin əsasları bu böyüklərdə anadan gəlmə içi qrupunun rəhbəri Qalib İmanov, docent Qalib İmanov çıxış edəcək. Doğrudan da çox maraqlı bir mövzudur. Biz bilirik ki, qazanılmış ürək qüsurları adətən reumatik xəstəliklər və yaxud ateroskleotik proseslər zamanı baş verir və reumatik xəstəlik ölkələrin iqtisadi vəziyyətindən asılıdır. Aparılan vaxtında profilaktik tədbirlərlə bu qüsurları biz ciddi sürətdə azalda bilirik, xüsusilə əhalinin iqtisadi vəziyyəti yaxşılaşdıqca. Amma anadan gəlmək ürək qüsurlarına biz nəinki təsir edə bilmirik, bəzən isə insan fəaliyyəti nəticəsində yaranan müxtəlif amillər yəqin ki, gələcəkdə və indi və gələcəkdə bu qüsurların artmasına gətirib çıxacaq. Biz bilirik ki, etioloji amil kimi bir genetik meyillik var və bir də ekoloji amillər var ki, ana bətrində uşaq formalarkən müxtəlif qüsurlara gətirib çıxarır. Biz əlbəttə genetik faktorlara çox da ciddi təsir edə bilmərik, amma bəzən bu iki etioloji faktor eyni vaxtda rast gəlir və bu adətən ekoloji faktorlardan fiziki, yəni mutasiya gətirib çıxaran fiziki faktorlardır ki, burada ən çox ionizə edici radiasiyadır. İkincisi, kimyəvi mutagenlərdir ki, bura insan bizim həyat fəaliyyətimiz nəticəsində tətbiq etdiyimiz bəzi dərman və kimyəvi vasitələr, bilirsiniz ki, xüsusilə dəhək hamiləlik vaxtı, əgər qeyri-steroidil tabələyinə dərmanlar qəbul edərsə, açıb və yaxud ayırbələr qəbul olunarsa, bu patologiyalar arta bilər. Və nəhayət, bioloji mutagenlərdir ki, buraya müxtəlif infeksiyalar, xüsusilə viruslar aiddir ki, hamiləliyin birinci trimestrində əgər ana bununla, bu viruslarla yoluxarsa, çox güman ki, həmin anadan gəlmə qüsurların tezliyi arta bilər. Və bu gündə biz COVID-19 deyilən bir pandemiya şəraitində yaşayırıq. Ona görə də hamilə qadınları daha ciddi qorumaq lazımdır. Çünki bu virusda çox ciddi mutagen təsirə malik olan bir amildir. Və beləliklə, göstərilən patologiya doğrudan da vaxtında diagnostikası, erkən diagnostikası və radikal ciddi təqibi bu uşaqla. Çünki anadan gəlmə rəh qüsurları uşaq yaşlarında ölümün əsas səbəblərindən biridir. Erkən diagnostika, əgər lazımsa radikal cərrahi müdaxilə bu uşaqların həyatda qalmasına gətirib çıxara bilər. Ona görə də burada diagnostika və təqib çox önəmlidir. Sizin icazənizdə biz sözü birinci mühazirətçiyə verək. Bayaqlar dediyim kimi Günel Qafarlı, anadan gəlmə ürək qüsurları uşaqların həyat tərzi və kardioloji nəzarəti müasir yanaşma. Buyurun Günel xanım. Salam, hər kəsi salamlayıram. Bugünkü mövzumuz anadan gəlmə ürək qüsurlu olan uşaqların həyat tərzi və kardioloji nəzarətinə müasir yanaşmasıdır. Bugünkü çıxışımı çox pozitiv, anadan gəlmə ürək qüsuru hökm deyil deyə sözləri ilə başlamaq istəyərdim. Gördüyünüz kimi şəkillərdən burada 3 uğurlu insan görsətmişik. Onlar hamısı anadan gəlmə ürək qüsuru ilə doğulmuşlar. Onlardan biri Sean White, 3 qat Olimpiya çempionu snowboard üzrə faul tetradası ilə doğulub və 1 yaşına qədər 2 əməliyyat keçirib faul tetradası ilə əlaqəli. Digəri dünya üzrə çempion Mark Miller, orta stenozla doğulub, şəkildəki şəkilindən bilə siz onun əməliyyat yerinin görsəndiyini görə bilərsiniz. 90-cı illərdə çox populyar olan Backstreet Boys
grubunun solistlerden biri Brian, mədəciklər arası çəpərin defekti perimembranoz uzun müddətdə ondan əziyyət çəkirdi və 20 yaşında ameliyyat olunmuşdur. Yəni, bu sözlərə nə demək istəyirik? Anadan gəlmə ürək qüsur ən ağırları bile olsa, düzgün yönlənmə olduğu halda bu insanlar çox uğurlu həyat yaşaya bilərlər. Ümumiyyətlə, anadan gəlmə ürək qüsuru nədir? Kardiyovaskular sistemin doğuşdan olan struktur anomaliyasıdır. Rast gəlmə tezliyi hər 100 canlıdan bir canlıda görsənir, amma ailədə varsa 2-4%-ə qədər arta bilər. Burada göstərdiyim kimi ürək ana bətnində 4-8-ci həftələr arasında formalaşır və anadan gəlmə ürək qüsurları eyni o vaxtda anaya hər hansı bir risk faktoru ana məruz qalırsa, anadan gəlmə ürək qüsurları yarana bilər. Mən bu yerlərə çox dərin girməyəcəm, çünki məndən sonra Aysel xanım onu daha geniş şəkildə danışacaq. Bizim öz mərkəzimizdə aparıldığımız statistik məlumatı sizinlə paylaşmaq istəyərdim. Son 2 ildir biz statistik aparırıq, anadan gəlmə ürək qüsurları. Və 2018-ci ildə bizdə hər 100 canlı doğuma 2 anadan gəlmə ürək qüsuru arası gəldi. 2019-cu ildə 1,5, daha az. Kritik olaraq da kritik qüsurlar, 5 kritik qüsurumuz 2018-ci ildə doğuldu, 2019-da isə cəmi 2. Bu nə ilə bağlıdır? Prenatal diagnostikamız getdikcə Azərbaycanda daha yaxşıdır və ona görə də qüsurlar və kritik qüsurlar getdikcə azalır. Sinifləndirməsi qüsurların çox rahatdır. Asionatik, sianatik, yəni göy olan və göy olmayan. Göy olmayan qüsurları iki yerə bölürük. Akciyər damarında qan axın artması ilə, yəni sağdan sağa şant olması ilə və qan axın azalması ilə, yəni damarlarda darlıq obstruksiya ilə olan qüsurlardır. Sianatiklər isə eyni şəkildə akciyər damarında qan axın azalması ilə və ya qanın qarışması ilə olan qüsurlardır. Asionatik qüsurlarımızda dediyimizdə akciyər damarında qan axının artması nədən əmələ gələ bilər? Bizim bunun üçün mütləq bir şuntun olması lazımdır. Yəni, çəpərlərdə defektin olması lazımdır. Ya qulaqçıqlar arası çəpərin defekti, ya mədəciklər arası çəpərin defekti, ya hər ikisində biz ona atrioventrikulyar septal defekt deyirik və ya iki damar arasında aorta ilə pulmonar arteriya arasında olan, ana bətnində fəaliyyətdə olan botal axacağın açıq qalmasıdır. Qan axının obstruksiyası ilə olan qüsurlar isə darlıqlardır. Akciyər damarın darlığı, aortanın darlığı və aortanın karkitasiyasıdır. Nə etməliyik? Belə bir qüsur bizdə doğulubsa, biz bu uşağı nə şəkildə təqib eləməliyik? Kiçik defektlər əsasən asimptomatik olub, uşaqlara heç bir ziyan verməzlər. Kiçik sekundum qulaqçıqlar arası çəpərin defektləri 87% hallarda özü-özündən bağlanar, heç bir müalicədə tələb etməz. Ostium primum və sinus venosus asidələr bağlanmaz, onlar cərrahi müdaxilə gələcəkdə tələb edəcəklər. Orta və geniş mədəciklər arası çəpərin defekti, arterial axacaq, atrioventrikulyar septal defekt, böyümə geriliyi, fiziki yük tolerantının azalması verə bilərlər. Bunlar təkrarlayar akciyər infeksiyalarına meyilli olurlar. Bu uşaqlarda durğunluq, ürək çalışmamazlığı yaranır və buna bağlı olaraq bunlar vaxtında müalicə olunmasa uşaqlar pulmonar hipertenziyaya məruz qalırlar. Durğunluq, ürək çalışmazlığı gördüyümüz uşaqlarda mütləq və mütləq medikal müalicə başlanılmalıdır. Bizim müalicəyə cavab vermirsə uşaq, ilk 6 ayında əməliyyata göndəririk. Obstruksiya ilə olan asionatik qüsurlar biraz fərqli davranır. Yüngül və orta ağırlıqda olan obstruksiyalar asimptomatikdir və heç bir nə böyümə geriliyi verməzlər. Ciddi pulmonar stenoz, fiziki yük və aktivliyin azaldır, aortal stenozlar isə zəif nəbzlər və sol ürək çalışmazlığına gətirib çıxardırlar. Kritiklər isə kritik ağır karkitasiya daxil olarlar, hiperperfuziya və asidoza və şoka gətirə bilər. Nə vaxtı biz bunlara müdaxilə etməliyik? Bir uşaq pulmonar stenozla belə gəlibsə və sağ mədəcin çıxış yolunda fərq etmir hansı səviyyədə, biz gradiyenti 64-dən çox görürüksə, bu uşaqlarda müdaxilə aparılmalıdır. Qapaq səviyyəsindədirsə, balon valvuloplastiya oluna bilər. Uşaq asimptomatikdirsə, amma sağ mədəciyin sistolik təzyiqi 80-dən yüksəkdirsə, o zaman bu uşaqlara müdaxilə olunmalıdır. Digər tərəfdən isə gradiyentimiz 64-dən aşağıdırsa, amma uşaqlarda simptom varsa,
və ya sağ mədəciyin funksiyasının sistolik funksiyasında azalma varsa, sağ mədəciyimiz iki boşluqludursa, bizim aritmiyalarımız yaranırsa və ya bizim yəni açıqlıqlardan, şantlardan, qulaqçıqlar arası çəpərdən və mədəciklər arası çəpərin defektindən şuntumuz sağdan sola dönübsə, o zaman bu uşaqlarda mütləq şəkildə müdaxilə olunmalıdır. Periferik pulmonar stenozlarda biraz fərqli davranırıq. Periferik pulmonar stenoza damarın ölçüsünə baxılır. Damarın ölçüsü 50%-dən daha aşağıdırsa və sağ mədəciyin təzyiqi 50 mm civə sütundan daha yüksəkdirsə, o zaman bu ağciyər perfuziyasını poza bilər. Onun üçün də periferik pulmonar stenoza müdaxilə olunur. Aorta stenozlarda daha başqadır. Yüngül və orta darlıqlara heç bir müdaxilə olunmaz, amma aorta stenozlu uşaq mütləq və mütləq kardioloji nəzarət altında olunmalıdır. Çünki aorta stenozu zamanla ağırlaşır və ağırlaşmağa meyillidir. Pik gradiyenti 60-dan yuxarı gördüksə, balon girişim olunmalıdır. Pik gradiyenti 50-dən çox görürüksə və uşaqda simptom varsa, balon girişim olunmalıdır. Aort karaktasiyalarda simptomatikdirsə, yeni doğan simptomatikdirsə, bizim aorta karaktasiyası kritikdirsə, prostaglandin infuziyası başlanılır, inotroplar başlanılır, çünki bunlar sol mədəciyyənin sistolik funksiyasını pozur. Simptomatik yeni doğmuş uşaqlarda balon angioplastiya olana bilər, balon angioplastiya uyğun deyilsə, təcili şəkildə cərrahi müdaxilə olunur. Senatinandan gəlmək ürək qüsurlarının üstündə daha ətraflı danışmaq istəyərdim. Nəyə görə? Çünki senatinandan gəlmək ürək qüsurları həqiqətən uşaqların həyat tərzini çox dəyişdirir. Və biz həkimlər tərəfindən biz onları çox doğru bir şəkildə yönləndirməliyik. Sianoz nədir? Bizim belə dildə desək, uşaq göy görsənir. Nəyə görə göy görsənir? Dəriyə yaxın qan damarlarında 5 gram litrə və daha çox dezoksihemoqlobinin olmağı ilə əmələ gələn mavi rəng alması dərinin və mukozanın. Biz sianotik bir yeni doğan gördüyümüzdə mütləq sianosu diferensiasiya etməliyik. Biz qərar verməliyik ki, bizim uşağımız nəyə görə göydü? Kardiolojidirmi, ağciyərə bağlıdırmı və mərkəzi sinir sistemin depressiyası varmı? Bunu aşkar etmək üçün bizim bir neçə diagnostik metodumuz var. Puls oksimetri skriningimiz var, döş qəfəsi rentgen eləyə bilərik, hiperoksiya testi apara bilərik, kardioqramma və əlbəttə ki, qızıl standart, bütün andan gəlmək ürək qüsurları üçün qızıl standart ekokardioqrafiya. Ekokardioqrafiyanı bir segmentar analizi ilə aparırıq. Hiperoksiya testi nədir? Hiperoksiya testi yeni doğmuş uşaqlarda aparılan və çox yüngül bir şəkildə bizə məlumat verən bir testdir. Nə edirik bu testdə? Qan qazı alırıq, arterial qan alınır və bu qanda oksigenin parsial təzyiqi ölçülür. 10 dəqiqə ərzində uşağa 100%-lik oksigen verilir və 10 dəqiqə sonra təkrar qan qazında oksigenin parsial basıncı baxılır. Bizim parsial təzyiqi 100 mm civə sütunda aşağıdırsa, bu nə deməkdir? Sianotik anadan gəlmə ürək qüsuru var. Deməli, sağdan sola bir şunt ola bilər. Biz nədir? Bizim üçün bu fetal qan dövranının göstəricisidir. Sadəcə saturasiya ölçməklə bu test doğru göstərməz. Çünki saturasiya və qanda göstərilən oksigenin basıncı fərqli şeylərdir. Puls oksimetriya skriningi. Puls oksimetriya skriningi 2011-ci ildə artıq Birləşmiş Ştatlar tərəfindən rutin müayinə olaraq məsləhət görülüb. Biz öz mərkəzimizdə son 2 ildə rutin olaraq bütün yeni doğmuşlara puls oksimetriya skriningi aparırıq. Nəyə görə lazımdır puls oksimetriya skriningi? Çox yüngül bir müayinədir, amma anadan gəlmə, sianotik anadan gəlmə ürək qüsurları hamısını aşkar edir və bəzi diferensial sianozu olan uşaqların diagnostikasında bizə çox kömək edir. Screening protokolu çox rahatdır, çox yüngüldür. Puls oksimetr taxılır sağ ələ və ayaqların birinə, fərq etmir sağa və ya sola. Necə biz baxırıq, nə vaxtı pozitiv olur bizim testimiz? Əldə və ayaqda saturasiya 90%-in altındadırsa, hər iki yuxarı və aşağı tərəflərdə saturasiya 95%-in aşağıdadırsa və saturasiya fərqi varsa, 3%-dən saturasiya fərqi çoxdursa, o zaman biz pozitiv olaraq bu screeningi qəbul edirik və pediatrik kardioloq tərəfindən dəyərləndirilməlidir bu uşaq. Yox, bizim şübhəli çıxırsa, yəni fərq daha azdır və ya saturasiya 90-95 arasında alırsa, bu uşağı biz 1 saat sonra təkrar retest edirik. Retest şəklində bir də elə olarsa, bir də 1 saat sonra. Amma 3 dəfə eyni şəkildə şübhəli gəlirsə, pediatrik kardioloq tərəfindən bu uşaq dəyərləndirilməlidir.
Psixolojik andan gəlmə qüsuru olan uşaqları aşkarlamaq üçün aparılan pul soksimetri screening nəticələri 2012-ci ildə böyük bir araşdırma aparıldı və 13 böyük bir tədqiqat içinə götürüldü. 229.421 uşaq yoxlanıldı o testin içində, bütün araşdırmaların içində və pul soksimetri screening sensitivliyi 76.5%-dir, spesifikliyi isə 99.8%-dir. Bu nə deməkdir? Bu o deməkdir ki, bizim testimizdən uşaq keçirsə, yəni bu uşaq negativdirsə testdə qüsur yox, 99.8% doğru məlumat verir bizə. Nəyə görə biz sinusdan bu qədər qorxuruq, bu qədər qaçınırıq? Nəyə görə? Çünki bunu uzun müddən sürən sinus uşaqları çox böyük bir araşmalarla bizə rastımıza gəlir. Nə olur? Polistemiya, çomaq barmaqlar, mərkəzi sinir sistemi tərəfindən ağırlaşmalar, bu uşaqlar əqli inkişafdan geri qalırlar, hipoksik tutmalar ola bilər, hipoksik tutmalardan daha sonra daha ətraflı danışacağım. Kritik anadan gəlmə ürək qüsurlarında biz nəyin əməliyik? Bir uşaq kritik anadan gəlmə ürək qüsurlarında doğulubsa, bu nə deməkdir? Həyatın birinci ildə təcili əməliyyat lazım olacaq bu uşağa. Bütün anadan gəlmə ürək qüsurlarının 25%-ni təşkil edər, doğuşdan ədəbarək klinik təzahür edir və diagnozu prenatal və ya doğuşdan sonra həmən qoyulmalıdır. Kritik anadan gəlmə ürək qüsurları bizim üçün duktus asılı qüsurlardır. İki növə ayıra bilirik. Biri duktus asılı sinusitik qüsurlardır, digərləri isə sistemik qan axınına görə duktusdan asılı olan qüsurlardır. Hər ikisində prostaqlandin infuziyası başlanılmalıdır. Biz erkən olaraq ciddi simptomlar görürüksə, yəni şok, sinus, pulmonar ödem, pediatr kardioloq gəlib dəyərləndirilməlidir. Prostaqlandin infuziyası necə başlayırıq? PD açıqdırsa, qıdanı açıq saxlamaq üçün, bağlıdırsa onu geridən açmaq üçün. 0,05-0,1 mikrogram kilogram dəqiqə intravenoz davamlı infuziya şəklində başlayırıq. Uşaq rahatlayandan sonra, saturasiyalar düzələndən sonra dozanı 10 qat daha azalda bilərik. Hiperoksigenasiyaya imkan verməməliyik, çünki arterial axacaq oksigenə görə spazm olub bağlana bilər. Saturasiyanı da çox yüksək, 85% sırasında saxlasaq, bu bizim üçün yetərlidir. Digər təcili giriş balon atrial septostomiyadır. Yeni doğanlara nə vaxt olunur? Bizim üçün qulaqçıq arası çəpəri açıq saxlamaq üçün və qan qarışını sağlamaq üçün aparılır. 2011-ci ildə America Heart Association tərəfindən verilən guideline-a görə nə vaxt biz onu eləməliyik? Atriumda qanın qarışmasını əldə etmək üçün daha çox biz onu transpozisiyalarda və ya sol atrial hipertensiya dekompressiyası içmək üçün, pulmona venoz axın dekompressiyası üçün və sol atriumu dekompressiya etmək üçün olunur. Sinusitik anadan gəlmə ürək qüsurları ən çox rast gələn 5 anadan gəlmə ürək qüsurudur. Biz onlara 5T qüsurları deyirik, yəni T hərfi ilə başlayan qüsurlardır. Total normal pulmonar venoz dönüş anomaliyası, falotetradası, trikuspid atriziya, böyük arterial transpozisiyası və trunkus arteriosus. Böyük damarın transpozisiyalarında nəyin əməliyik? İki ayrı paralel qan dövranı görürük, amma damarlar tərs çıxar, aorta sağdan, pulmonar arteri soldan çıxar. Burada ringen şəklini görürsünüz, çox klasik bir görüntüsü var. Biz yumurta formasında bir ürək ona deyirik. Yumurta formasında ürək gördüyümüzdə transpozisiyadan şübhələnə bilərik. Digər isə burada eho şəklini görürsünüz. Sol mədəcikdən pulmonar arteriya çıxır, sağ mədəcikdən isə aorta çıxır. Biz bir ehokardiografiya görüntüsündə iki damarı eyni şəkildə paralel gördüyümüzdə artıq transpozisiya düşünürük. Nəyin əməliyik? Əlbəttə ki, birinci ilə atsidosun, hipoglisemiyanın, hipokalsemiyanın korreksiyasını aparırıq. Uşağa oksigen verir, prostaqlandin infuziyası başlayırıq, balon atrial septostomiya asidəsi yoxdursa olunur və cərrahi müdaxiləyə göndərilir. Cərrahi müdaxilə iki növü ola bilər, damar arterial switch, damarlarından ilişməsi, jatan əməliyyatı və ya atrial switch. Asidəsi genişdirsə, qan qarışımı sağlanırsa, o zaman əməliyyatı biraz daha gecikdirmək olar. Total anormal pulmonar venoz dönüş anomaliyasında pulmonar venlər sağ atriuma açılar. Pulmonar venlər və sol atrium arasında birbaşa əlaqə olmaz, uşaq sinusitik olur və respirator distres əmələ gəlir. 4 növü var,
Suprakardiyak, kardiyak, infrakardiyak ve qarışıq. Növlərinə görə əməliyyat növü dəyişər, amma müalicə durğuluq ürək çatışmazlığın müalicəsi aparılır, hipoksemini aradan qaldırmaq üçün. Diuretiklər verilir, pulmonar ödemi azaltmaq üçün, balona tiroseptostomiya olunur və mümkün olan qədər tez cərrahi müdaxiləyə göndərilir. Yox, əgər bizim asedesimiz genişdirsə, medikamentoz müalicəni uşağı saxlaya biliriksə, biz cərrahi müdaxiləni 3-4 ayına qədər gecikdirə bilərik. Truncus arteriosus çox rast gəldiyimiz qüsurlardan biri də trunkal qapaq, yəni ürəkdən tək damar çıxar və tək qapaq çıxar, gördüyünüz kimi burada. Pulmonar arteriya truncusdan çıxar. 4 növü var. Birinci növü ana pulmonar arteriya truncusdan çıxar və iki yerə ayrılar, sağa və sola. İkinci növü pulmonar arteriya truncusunun arxasından çıxar, sadəcə sağ və sol şahələri. Üçüncü tipi yan tərəflərindən çıxar. Dördüncü tipi pulmonar arteriya descending aortadan çıxar. Amma descending aorta çoxu vaxtı biz normal sağ və sol pulmonar arteriyaları görmərik. Sadəcə incə şəkildə mapkalar görürük. Neyinirik truncus arteriosuslu uşaqların? Ekokardiografiya çəkdiyimizdə ürəkdən tək geniş damar görürük. Mütləq VCD Fallot tipli bir VCD-si olar. VCD-ni dəyərləndiririk. Pulmonar qapağı görmərik. Qapaq regurgitasiyasını görürük. Aortik arkus da çoxu vaxtı sağdan keçər. Müalicədə durğunluq ürək çatışmazlığı, diuretiklər, digoksin, ACF inhibitorları və cərrahi müdaxilə. Əməliyyatdan sonra trunkal qapağın regurgitasiyasını təqibi mütləqdir. Konduit qoyulursa, konduit dəyişdirilməsinin zamanlaması mütləqdir. Ventrikulyar aritmiyalar çox görsənir belə uşaqlarda. İffektiv edikazit profilaktikası ömürlük və əlbəttə ki, idmanlardan idmana icazə vermirik. Ən çox rast gəldiyimiz sianotik anadan gəlməyə rəq usuru fallotetradasıdır. Fallotetradasında ekokardiografiya və ringen şəkli biraz tipik olur. Ringen şəklində görürük, çəkmə şəklində bir ürək gölgəsi görürük. Ekokardiografik olaraq VCD-ni ölçürük. Sağ mədəciyin çıxış yolunun anatomiyasını mütləq dəyərləndiririk. Pulmonar arteriyanı, pulmonar qapağı və pulmonar arteriyanın şahələrini dəyərləndiririk. Onlara görə hansı əməliyyat olunacaq və əməliyyatın zamanlamasının qərarı verilir. Ən çox rast gəldiyimiz fallot ağırlaşma hipoksik tutmadır, sianosik speldir. Biz bu hipoksik tutmanı sadəcə həkimlər yox, valideynlərə də başa salmalıyıq. Çünki onlar belə bir tutma baş verərsə onların qabağında ilkin yardımı eləmək məcburiyyətindədirlər. Nə vaxt olur? Uşaq çox ağlayanda yemək yemək sırasında olur. Tez və dərin nəfəs alır uşaq, narahat olur, sianozu artır. Bu şiddətli tutma şəklində baş verirsə, hipotoniya, konvulsiya və ölümlə belə nəticələnə bilər. Valideyn nə etməlidir? Diz döş qəfəsi pozisiyasında uşağı tutmalıdır və təcili yardım çağırmalıdır. İntramuskulyar morfin vurulur, oksigen verilir, propranol verilir. Təqibdə hipoksik növbət, onu hipoksik tutma olubsa, artıq bu uşaq propranolun əməliyyata qədər alacaq. İnfektiv endokardit profilaktikası və əməliyyata hazırlıq. Tirkospid atriziyalı olan uşaqlarda isə tirkospid qapaq olmaz, sağ mədəciyin çox kiçik olar, burada ekokardiografik görüntüdə yaxşı görsənir, gördüyünüz kimi sağ qulaqçıqdan çıxış yoxdur, sağ mədəcik də çox kiçikdir. Bu uşaqlarda biz ekokardiografiyada geniş sol ventrikul görürük, mədəciklər arası çəpərin defekti, böyük arterial dəyərləndirilməliyik, çünki ona görə biz tipini də qərar veririk ki, bu hansı tipə aiddir. İlkin tibbi dəstək və daha asılıdırsa prostaglandin başlayırıq, raşkin proseduru eləyirik, pulmonar sinoz olmayan xəstələrdə durğunluq ürək çatışmazlığı müalicəsi başlanılmalıdır. Böyük arteriyanın çıxışları normaldırsa və VCD genişdirsə, o zaman yeni dolmuşluq müdaxilə lazım olmaz, təqib olunur medikal müalicə ilə. Sianotik anadan gəlməyərə qüsurların təqibində bizə ən çox verilən suallar qidalanma ilə əlaqəlidir. 6 ayına qədər normal uşaqda biz 117 kilokalori kiloqram günə veririksə, yüngül yükləmə ilə olanda gəlməyərə qüsurlu uşaqlarda 150-yə qədər çıxırıq, ağır və orta yüklənməsi olan uşaqlarda 180-ə qədər çıxa bilərik. İmmunizasiya, vaksinizasiya çox önəmli bir mövzudur. Heç bir anadan gəlməyərə qüsuru peyvənd üçün əks göstəriş deyil. Yəni, bütün peyvəndlər normal şəkildə olunmalıdır. Sadəcə harada diqqətli olmalıyıq?
G-George sindromunda. G-George sindromunda hansı qüsurlar ola bilər? Fallo, aortik arx kəsintisi, trunkus arterioz və pulmonar atriziya. Biz bu qüsurları gördüyümüzə uşağı pediatrik olaraq dəyərləndirib, G-George sindromu var mı, yox mu? Bilmə, nəyə görə? G-George sindromda uşaqlar asplenik olur və onların immun cavabı fərqlidir. Biz canlı peyvəndlərdən G-George sindromu olan uşaqlardan qaçırıq və başqa onların peyvənd kalendəri fərqli olur. Asplenik xəstələr 5 yaşa qədər antibiotik profilaksisini alırlar. İnfektiv endokardit, bütün sianotik uşaqlara infektiv endokardit kliniki tövsiyələri var. Son tövsiyə 2015-ci ildə olub. Yüksək infektiv endokardit riski olan kardioloji problemlər hansılardır? Sianotik, yəni müalicə olunmamış sianotik anadan gəlmə ürək qüsurları və protez material istifadə ilə düzəldilmiş anadan gəlmə ürək qüsurlarıdır. Hansı prosedurlarda infektiv endokardit profilaksikası verilməlidir? Biz də ancaq dental prosedurlardan danışırıq. Amma yenə lokal anesteziyalar və infektə olmayan bir işləm aparılırsa, diş dental prosedur aparılırsa, o zaman infektiv endokardit profilaksikası verilməməlidir. Necə veririk infektiv endokardit profilaktikası uşaqlarda? Bizim penisilə bir reaksiya allergiyası yoxsa uşağın amoksisilin verilir 50 mikrogram kilogram müdaxilən yarım saat öncə və 6 saat sonra allergiyamız varsa klindamitsin verilir 20 mikrogram kilogram oral. İdman. Bu uşaqlar Azərbaycan Avropa Kardioloji Cəmiyyəti tövsiyələrinə görə anadan gəlmə ürək qüsurlu uşaqların çoxu yarışmalı idman növlərinə qatıla bilərlər. Normal biventrikulyar funksiyası varsa, hemodinamik əhəmiyyətli şuntu yoxdursa, onlar idmandan fayda görəcəklər. Hansı uşaqlara biz idmana icazə vermirik? Aorta dilatasiyası varsa, ciddi mədəcik funksiyasının pozulması varsa, pulmonar hipertenziya varsa, ciddi aortal stenoz varsa, ciddi koarktasiyası varsa, sianotik anadan gəlmə ürək qüsuru müalicə olunmayıbsa, yəni əməliyyat olunmayıbsa, koronar arteriya anomaliyaları əməliyyat olunmayıbsa və idmanla əmələ gələn aritmiyalarımız varsa. Belə çox maraqlı bir tədqiqat aparılıb 2014-cü ildə Amerikada, Squat Study-dir. Bu, orada anadan gəlmə ürək qüsuru olan 177 idman ilə məşğul yeniyetmə dəyərləndirmişdi və onlardan 52% yarışmalı idman növləri ilə məşğul idi. Çox maraqlı odur ki, 23-ü ciddi anadan gəlmə ürək qüsuru olan uşaqlardan 15-i orta və ağır yarışmalı idmanlarla məşğul idi. Hansılar ki, bu idman növlərinə biz icazə vermirik. Ən maraqlısı nədir bu? Tədqiqatdan bu uşaqlar öz yarışmalı idman növlərində uğurluydular. Yəni, yer tutanları da var idi. Bu tədqiqatdan sonra təkrar tədqiqatlar başlandı. Bəlkə biz sianotik anadan gəlmə ürək qüsurlarında yarışmalı idman növlərinə icazə verə bilərik. Yeniyetmə dövrün digər problemləri piylənmədi. Biz uşaqların bir yaşa qədər çəki yıxmasında problem yaşayırıq, sanadan gəlmə ürək qüsurları olan uşaqların. Onlar əməliyyat olduqdan sonra piylənmədən əziyyət çəkirlər. Nəyə görə? Çünki oturaq həyat dərzi var, qeyri-sağlam qidalanma var və həssas uşaq sindromu deyən, yəni valideynlər bu uşaqlara idman fiziki yük vermirlər və üstlərində çox əsirlər. 700 anadan gəlmə ürək qüsuru olan uşaq dəyərləndirdi və onlardan 28% artıq çəkiliydi, 17% isə piylənmişdir. Piylənməsi var idi. Yeniyetmə dövrün problemləri, digər problemi hamiləlik. Yəni, erkən hamiləlikdən qaçılmalıdır. Nəyə görə? Anadan gəlmə ürək qüsuru olan və yəni dediyimiz kimi, baxın, tək mədəcik olan, mexanik qapağı olan, sianotik olub da müalicə olunmayan hamilələr, onların həm uşaq ölüm riski, həm ana ölüm riski çox daha yüksəkdir. Nəticəyə gələk. Nəticəmiz nədir? Vaxtında qoyulmuş doğru diaqnoz üçün anamnez müayinə puls oksimetriya testi vacibdir. Vaxtında qoyulmuş diaqnoz olsa əgər, bu uşaqlar çox uğurlu, normal həyat yaşaya bilərlər. Ciddi şikayət gördüyümüzdə, şok pulmonar öndəm, sianoz gördüyümüzdə təcil pediatrik kardioloq tərəfindən dəyərləndirmə aparılmalıdır. Duktus asılı qüsurlarda
bizim prostaqladin infuziyası başlanılmalıdır. Prenatal skrinik vacibdir, çünki doğumdan dərhal sonra biz bəzi anadan gəlmə ürək qüsurları simptomsuz ola bilərlər və heç simptom göstərməyə bilərlər, gözdən qaça bilərlər. Sianotiklərin isə tək müalicəsi cərrahi müdaxilədir. Qidalama və inkişafı nəzarətə aparılmalıdır. Aspirinik xəstələrdən antibiotik istifadə olunmalıdır. İmmunizasiya və Dejor sindromu olan xəstələrdə canlı peyvədlərdən diqqətli olmalıyıq. Ağız boşluğu gigiyenası effektivində kardiyat profilaktikası aparılmalıdır və əlbəttə ki, sağlam həyat tərzinin, fiziki aktivliyin və idmanın təbliği aparılmalıdır. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm. Herkes. Belə ki, postnatal qan dövranında oval dəlik və botal axacaq açıq olması, üzr istəyirəm, qapalı olması vacib faktor sayılarkən, prenatal dövrdə bunların açıq olması tam tərsi həyati vacib önəm daşıyır. Bildiyiniz kimi fetal həyatda ağciyərlərin çalışmadığı üçün qan kiçik qan dövranından keçmədən bu iki şunt vasitəsilə böyük qan dövranına daxil olur. İlk tənəffüsdə isə kiçik qan dövranı fəaliyyəti başlayır və nəticədə prenatal dövrəndəki paralel dolaşım növbəli yığılma ilə əvəz olunur. Prenatal dövrdə bir ventrikuldə bir problem olduğu zaman kardiyak output dərhal təsir eləyir. Prenatal dövrdə isə bir ventrikul yetərli çalışırsa, həyatının davam etməsi üçün kifayət edir. İşin içində bir də cift qan dövranı olmasını nəzərə alarsaq, prenatal dövrdə nə qədər təməl fərqlərin olduğunu göstərir. Prenatal ürək xəstəlikləri postnatal dövrdən fərqli olaraq morfoloji spektri daha geniş, daha çox çeşitli və daha ağır seyr edir. Görülmə sıxlığına görə 4-5 qat daha çoxdur. Çünki bunların bir qismi intrauterin tələf olurlar, bir qismi hamiləliklər sonlandırılırlar, bir qismi vaxtında müdaxilə olunmayıb, daha irəli zamanlarda ürək çatmazlığından tələf olan uşaqlardır. Bundan başqa digər özəlliklərindən biri də kardiyak anomaliyaların hamiləlik boyunca dinamikasında fərqli göstərməsi və yeni əlamətlərin ortaya çıxa bilməsidir. Fetal kardiyak anomaliyalar haqqında ilk çalışma 1978-ci ildə aparılmışdır. Fetal quzu ürəyində sol ventrikul çıxım yolunda obstruksiya yaradılmış və bir neçə gün içərisində dərhal dəyişikliklər başlamış, bir neçə ay içərisində isə hipoplastik sol ürək sindromu inkişaf etmişdir. Yenə bu işlə məşğul olan alimlərin uzun zaman ərzində müşahidə etdikləri bir məsələ diqqət çəkmişdir. İrəli hamiləlik həftələrində bəzi anomaliyalar daha sıx görülmüş, erkən hamiləlik həftələrində isə bunlar görülməmişdir. Bu fərqin olduğu diqqət çəkən anomaliyalar paleotetradası, qapaq stenozları, ürək şişləri və hipoplastik sol və sağ mədəciklər olmuşdur. Daha böyük bir hamilə qrupunda daha dəyərli bir çalışma aparılmış və ən sıx atlanan anomaliyalar qeydə alınmışdır. Hansı ki, bunları aliyə anlatmaq həm etik, həm hüquqi cəhətdən çox çətin hallardır. Bunlar pulmonar stenozlar, aortar stenozlar, mədəci arası çəpər defektləri, şişlər, koarktasiya və trunkus arteriozusdur. Səbəblər əlbəttə ki, müayinə zamanı hamiləliyin həftəsi,
dölüm pozisiyası, plasentanın yerleşmesi, ananın qarın divarı, pillənməsi cihazdan və həkimdən qaynaqlanan səbəblər ola bilər. Ancaq burada diqqəti çəkən ən önəmli faktor anomaliyanın, xəstəliyin özünün dəyişiklik göstərməsi, irəliləməsi və gec diqqətə çarpmasıdır. Bildiyimiz kimi ilk 6-7 həftədə kardiyak embriogenezis qurulur, kardiyak anomaliyalar əsasən bu periodik meydana çıxır, situs anomaliyalar, heterotaksiyalar, çəpər defektləri, böyük arteriya transpozisiyası və fallu kimi kanatonkal anomaliyalar. Bəzi qüsurlar hamiləliyin erkən dövründə əmələ gəlir, daha sonra gedişat boyunca inkişaf edə bilir və yaxud daha qabarıq hala gələ bilirlər. Bunlar ventrikulun giriş-çıxış yolları obstruksiyaları, hipoplaziyaları, arkus obstruksiyaları, qapaq regurgitasiyaları və stenozlarıdır. Bəzi qüsurlar isə hamiləliyin sonlarına qədər səssiz qalırlar, heç bir problemsiz gedirlər, hamiləliyin sonlarına doğru isə üzə çıxıb və progresivləşməyə davam edirlər. Bunlara oval dəliyin və duktus arteriozusda baş verən dəyişikliklər, kardiomiopatiyalar, miokard disfunksiyaları, ürək şişlər, aritmiya və VSD-də baş verən dəyişikliklərdir. Bu söylədiklərim haqqında 2005-ci ildə bir çalışma aparılmışdır və qapaq stenozları ilk hamiləliyin erkən trimestrində və gec trimestrdə əmələ gəlmişsə, biz bu uşaqları ilk gördüyümüzdə 20 həftədə mədəciklərin deməli, tarazlığında heç bir pozulma yoxdur. Damarlar görüntülədiyimizdə aşağı-yuxarı onların da diametrləri eynidir. Ancaq irəli həftələrdə bu xəstəlik yüngül aortal və yaxud pulmonar stenoz progresivləşməyə doğru gedir və bir ay sonra biz 24 həftəliyində bu xəstəni müayinə etdiyimizdə aortanın anlusunda daralma, qapaqlarda ciddi qalınlaşma və sol məndəciyin şəklinin dəyişməsini görürük. Hamiləliyin sonlarına doğru 28-30 həftələrdəki müayinəmizdə isə artıq hipoplastik sol ürək sindromunun inkişaf etdiyini görürük. Əgər biz bu hamiləliyi ilk gördüyümüzdə xəstəliyin progresivləşməsini nəzərə alıb təkrar kontrollara çağırmasaydıq, heç gözləmədiyimiz ağır patologiyalı bir yeni doğulmuş uşaqla üz-üzə qalardıq. Ancaq gec trimestrdə rastladığımız qapaq obstruksiyası isə artıq hamilənin gec trimestrində ventrikulyar vaskulyar quruluş strukturları qurulduğu üçün normaya yaxın bir uşağın doğulduğu ilə üz-üzə qalacağıq. Bəs hansı fetusda hipoplastik sol ürək sindromunun inkişaf edib etməyəcəyini necə təyin edək? Mədəci ölçüləri normal və yaxud norma hüdudunda olan fetusun sadəcə anatomik özəlliklərinə baxaraq bunu söyləmək mümkün deyil. Burada bir çalışma aparılmış və hipoplastik sol ürək sindromuna gedəcək xəstələrin hemodinamik parametrələri aşkarlanmışdır. 100% duyarlı olan transvers arkusda retrograd duktal axımdır. Daha sonraki kriterlər sol ventrikulun disfunksiyası, mitral qapaqda regurgitasiyalar, oval dəlikdə baş verən dəyişikliklər və ən əsası da intakt interatrial septumdur. Buna aid bir misal göstərmək istəyirəm. Gördüyünüz eho pəncərəsində xəstənin bu yuvarlaq şəkildə döş qəfəsini görürük. Fetusun spinasının posterioru göstərir bizə. Arxa hissəsi, anterior, sağ və sol hissələridir. Burada yuxarıda sağ mədəcik, aşağıda isə yığılma gücü zəifləmiş, divarlar qalınlaşmış, kiçik hiperoxigen bir sol mədəcik görürük. Yan şəkildə də yenə xəstənin solu və sağı posterior anteriorunu şəkildə sizlər üçün işarələtmişəm və gördüyünüz kimi burada da soldan sağa foramen ovale-dən şunt görürük. Digər bir xəstə üzərində tək ventrikul anlatmaq istəyirəm. Tək ventrikul fiziyolojisində gördüyümüz kimi tək AV qapaq görürük. Burada tək ventrikul morfologiyasıdır və primum ACD ilə eşlik edir. Bunlar endokardial yastıq defektlərinə aiddir. Burada da gördüyümüz kimi kruks görünmür, yəni orta hissədə interatrial junction dediyimiz hissə izləmir. Sistola fazasında AV qapaqlar eyni səviyyədə görülür. Mərkəzi bir qapaq çatışmazlığı və burada mərkəzi çökmə görülür. VSD üzərində də Y şəkilli axın izlənir. Xatırladım ki, atrioventrikulyar septal defektlər ən çox Down xəstəlikləri ilə müşahidə edir. Böyük arteriyanın transpozisiyasında da bu qüsurda da yenə bildiyimiz kimi pulmonar arteriya sol mədəcikdən, şəkildə gördüyümüz kimi aorta sağ mədəcikdən çıxır. Böyük arteriyaların paralel seyrini görürük. Hansı ki, criss-cross dediyimiz çarpazlaşma burada pozulmuşdur. Və üç damar görüntüsündə aortanın pulmonar arterinin önündə və sağında yerləşdiyini görürük.
Bu xəstələrin bəzi TGA-larda postnatal dövrdə şiddətli sianoz görülür, refraktor hipoksiya və şiddətli asidoz olur. Buna səbəb prenatal dövrdə oval dəliyin restriksiyası, duktus arteriozusdakı konstriksiyalar kimi problemlərin üzə çıxmasıdır. Ona görə də biz böyük arteriyaların transpozisiyası diaqnozu qoyduğumuz xəstələri mütləq sıx, yaxın aralıqlarla kontrollara çağırmalıyıq. Bu, bizə doğar doğmaz uşağın təcili septəsləmi və yaxud prostaglandin infuziyasının başlayıb-başlamamasına yol göstərəcəkdir. Yenə doğuşdan sonra necə bir müdaxilə gərəkdiyini bilmək üçün aorta koarktasiyaları da sıx izləm gərəkdirən xəstəliklərdəndir. Burada arkus aortan distal hissəsinin daralmasını görürük, burada retrograd turbulans axın görürük, ventrikulyarın disproporsiyasını müşahidə edirik. Xatırladım ki, aorta koarktasiyası da Turner sindromu ilə sıx görülən anomaliyalardandır. Ürək şişləri də hamiləlin geç trimestrində ortaya çıxır. Bunlar regresiya edə və progressivləşə bilərlər. Rabdomioma görürük. Burada mədəcik divarın içərisində yer almış bir rabdomioma görürük. Multiple və tək olmaq özəlliyi daşıyır rabdomiomalar və daha xoş xasiyyəli və regresiya geri sorulma müşahidə olunur. Ancaq fibroma və hemangioma haqqında bunu deyə bilməyəcək. Onlar daha çox progressivləşən ürək şişlərinə aiddir. Fetal aritmiyalar da geç trimestrdə üzə çıxır. Hamiləlik boyunca 1-3% təşkil edirlər. Onların 10% həyata təhdid etdiyi halda 90% xoş xasiyyəlidir. Atrial ventrikulyar takiaritmiyalar, tam blokadalar, fetal ürək çatışmazlığı, hidrops və ölümlə nəticələnə bilən ciddi aritmiyalardandır. Tahikardiyalar bildiyimiz kimi 180 vurğudan yüksək olan ürək döyüntüləri tahikardiya kimi qiymətləndirir. 100 döyüntüdən aşağı isə bradikardiya kimi qiymətləndirilir. Ən çox anada qızdırma, infeksiya, hipovolemiya, hipertiroidizm olan zaman tahikardiya müşahidə olunur və Down və Turner sindromları ilə sıx görünür. Bradikardiya isə əmələ gəlmə səbəbləri dölün ciddi hipoksiyası, sinus düyününün disfunksiyası və AV blokadalardır. Fetal aritmiyanı dəyərləndirmək üçün elektrokardioqramanın effektiv metod olmadığından fetal ekokardiografik müayinədə M-mod və puls Doppler metodlarından istifadə edirik. M-mod yöntəmində kursor vasitəsilə atrium və ventrikulu eyni zamanda qeydə alan bir xətt keçiririk. Burada atrial aktivasiyonlar və ventrikulyar aktivasiyonları görürük. Atrium yığılmalarını dəqiq görüntüləmək, atrium və ventrikulyar arasında sinxronluğu, bağlantının dəqiq göstərmək üçün 4 boşluq pozisiyasını götürürük. Burada apex yuxarıda olacaq şəkildə ürək dik pozisiyandan alırıq. PV, deməli, puls Doppler vasitəsilə aşkarladığımız metodda da AV qapağının giriş yoluna kursoru yerləşdiririk. Çıxan dalğalar EKG dalğalarının müddəti ilə uyumludur. Burada E dalğası ventrikulun passiv doluşunu, A dalğası atrial kontraksiyonu, yəni PR məsafəsini, S dalğası ventrikulyar kontraksiyonu və A aralığı isə QRS-in başlanğıcından P-nin başlanğıcına qədər olan zamanı göstərir. Supraventrikulyar tahikardiyalar, fetal tahikardiyalar ən sıx səbəblərindəndir. Burada tutmaların müddəti, sıxlığı, tahikardiyan sürəti önəmlidir. Ürək vurğularının sayı 220-dən yuxarı olur və burada M-mod görüntü bizə diaqnoz qoymaqda çox önəmlidir. Birinci şəkildə gördüyünüz kimi CVT blokla sonlanmışdır. Bu, reentry CVT-nin özəlliyidir. İkinci şəkildə isə atrial aktivasiyonda testir edişi dediyimiz tipik atrial flutter görüntüsü görürük. Burada ventrikulyar sürəti 232, atrial flutter zamanı isə 477-lərə qədər yüksəlmişdir. Burada yenə yuxarıda qeyd etdiyim kimi puls Doppler vasitəsilə CVT-ni qiymətləndirmişdik. Konservativ müalicə başlanmazsa hansı risklər var? Erkən doğulma riski var, kardiomegaliya, mədəcik funksiyasının pozulması, hemodinamikanın pozulması və ən əsası, ən kritik olan 24-48 saat kimi qısa bir müddətdə fetal hidrops gedişə bilər. Əgər doğuma çox yaxın bir sürə deyilsə, plasentanı keçən aritmiya müalicəsinə başlamaq lazımdır. Bütün bunları toparlarsaq, intrauterin dövrdə biz bunları öngörmək üçün aşağıdakı anatomik və hemodinamik əlamətləri izləməliyik. Birinci anatomik, ən önəmli anatomik özəllik ventrikulyar və vaskulyar uyğunsuzluğun aşkarlanmasıdır. Digər hemodinamik bulğular isə retroqrad axım, foramen validoktal axacaqda olan dəyişikliklər, pulmonar venoz axım dəyişiklikləri, qapaq regurgitasiyalar və mədəcik funksiyalarıdır.
kimler risk grupundadır? Eğer ana ilk 12 haftada kızılcık infeksiyası geçirmişse, uşaqda PD, pulmonar sinus xəstəliklərinin əmələ gəlmə riski daha yüksəkdir. Əgər ana parvovirus, Coxsackie virus və digər başqa infeksiyalara yoluxarsa, uşaqda miokardit, kardiomiopatiya, ürək çatışmazlıqlarının əmələ gəlmə riski artır. Əgər ana ilk trimestrdə qan şəkərində yüksəklik varsa, bu zaman anadan gəlmə ürək sorunun yaranma riski 2 qat artır. Əgər hamiləliyin irəli həftələrində şəkərli diabet aşkarlanmışsa, bu zaman uşaqda kardiomiopatiya əmələ gəlmə riski daha çox olur. Ana ilk 8 həftə radiasiyaya, teratogen dərmanlara məruz qalmışsa, bu fetuslar risk qrupunda daxildirlər. Əgər anada anadan gəlmə ürək qüsuru varsa, ürək qüsurunun olma riski 5-6%, atada varsa 2-3%, ailədə bir uşaqda varsa 3-5%, 2 uşaqda varsa 10% artır. Kimlərə fetal exokardiografiya edək? Doppler uzi müalicəsində, incələməsində fetusun digər orqanlar sistemlərində inkişaf qüsuru aşkarlanarsa, ürək görüntüsündə və ritmində normal olmadığından şübhə doğarsa, xromosom anomaliyaları aşkarlanarsa, valideynlər arasında birinci dərəcəli qohumluq əlaqələri varsa, 35 yaşdan yuxarı hamilələr və süni mayalanmalar, bəzən isə sadəcə ailənin həyəcanını yatırmaq üçün fetal exokardiografiya oluna bilər. Zamanlamaya gəldikdə isə 18-22 həftələr görüntü üçün ən ideal həftələrdir. Bəs fetal həyatda kardiak anomaliya aşkarladığımızda nə etməliyik? Əgər tək bir defektdirsə, digər ekstrakardiak anomaliyaları və ya altda yata biləcək xromosom anomaliyalarını aşkarlamaq lazımdır. Əgər kompleks kardiak anomaliya artı üstə gəl xromosom anomaliyadırsa, bu da təsdiqlənərsə, hamiləlik davam etdirib-etdirməmək haqqında konsilium keçirilməlidir. Qapaq anomaliyası da aşkarlanarsa, aortal stenoz, pulmonar stenoz kimi xəstəliklər varsa, bu xəstələr periodik kontrollara çağırmalıdır, izləmdə progressivləşə biləcəyini nəzərimizdə saxlamalıyıq. Əgər artarsa, fetal invaziv girişimlər üçün xəstə yönləndirilməlidir. Fetal aritmiya qeyd olunarsa, hamiləni təcili xəstəxanaya yatırmaq, transplantar aritmiya müalicəsi başlamaq və nəzarət altında tutmaq lazımdır. Doğulduğu andan etibarən invaziv və yaxud cərrahi müdaxilə gərəkdirən uşaqların doğuşları 3 pilləli xəstəxanada tam məlumatlandırılmış bir həkim heyət tərəfindən aparılmalıdır. Nəticə olaraq, anadan gəlmə ürək qüsurları aşkar edilən zaman ailələr məlumatlandırılmalı, onlarla xüsusi konsultasiyalar aparılmalıdır, doğacaq uşağın xəstəliyi haqqında geniş məlumat verilməlidir, onun neçə mərhələli əməliyyatlardan keçəcəyini valideynlərinə, ailəsinə məlumat verilməlidir. Doğuma qədər periodik kontrollara çağırılmalıdır. Doğum üçün plan və hazırlıqlar görmək, doğumu multidisiplinar mərkəzdə aparmaq lazımdır. Ölkəmizdə fetal exokardiografiya aşkarlanan zaman anadan gəlmə ürək qüsurunun hüquqi tərəfdən işləyib hazırlamaq da gündəmdə və üzərində çalışılacaq məsələlərdəndir. Diqqətinizə görə təşəkkür edirəm. Azeri ləhcəsindən danışırsınız, amma hərdən içərisinə türk sözləri qatanda o qədər də yaxşı görünmür. Təşəkkür edirəm. İndi isə söz verilir Qalib müəllimə. Böyüklərdə anadan gəlmə ürək qüsurları, tibbi təqib və yönləndirmənin əsasları mövzusunda çıxış edir. Buyurun Qalib müəllimə.
Müalicə tələb olunmayan anadan gəlmə ürək qüsurlarına, bikuspid aort qapağını göstərmək olar, yüngül pulmonar qapaq stenozunu, kiçik intraarterial şuntu, bu oval dəlik və ya kiçik asidi şəklində ola bilər, kiçik mədəciyyəraz çəpər defektlərini və ağırlaşmasız L tip transpozisiyanı misal göstərmək olar. Lakin elə anadan gəlmə ürək qüsurları da var ki, bunlar ilk doğuş saatlarından belə kardiogen şoka səbəb ola bilər. Bunlar hansılardır? Hipoplastik sol ürək sindromu, kritik aortal stenoz, kəsintili aort qövsü və total pulmonar venoz dönüş anomaliyası obstruksiya ilə müşahidə olunan formaları. Pulmonar stenozlar yüngül vəziyyətdə müalicə və müdaxilə tələb etmir, sadəcə exokardiografik olaraq müəyyən periodda bir təqib olunur. Orta dərəcəli pulmonar stenozlar da darlıq aradan qaldırılmalıdır. Balon valvuloplastikası və cərrahi valvulotomiya müalicə metodu sayılır. Aortal stenozlar 3 cür rast gəlinir. Valvular, subvalvular və supravalvular aortal stenozlar. Yüngül aortal stenozlar və orta dərəcəli aortal stenozlarda müəyyən müddət gözləmək olar. Lakin ciddi aortal stenoz və kritik aortal stenozlarda mütləq şəkildə əməliyyat ya invaziv yolundan və yaxud da cərrahi yolundan vacibdir. Və əgər xəstədə aortal regurgitasiya və restenoz hallarında cərrahi qapaq implantasiyası mütləqdir. Orta dərəcəli aortal stenozda fiziki aktivliyə məhdudiyyət tələb edilmir. Aortanın karotasiyası çox vaxtı 70% hallarda bikuspid aorta ilə müşahidə olunur. Eyni zamanda 50%-ə qədər hallarda isə sol mədəcin çıxış yolunda membranla müşahidə olunur. Müdaxilənin məqsədi sol mədəc disfunksiyasını dərhal aradan qaldırmaqdır. Angioplastika seçim metodu ola bilər. Rekoarktasiyalarda balon angioplastika və stent implantasiyası isə seçim metodudur. Burada mühüm olan invaziv müdaxilə zamanı aorta divarında hər hansı bir zədələnmənin yaranması, travmanın yaranması və yaxud da balon angioplastikası və ya stent implantasiyası sonra həmin nahiyədə anevrizmanın formalaşmasından söhbət gedir. Aparılan COST tədqiqatı artıq sübut etdi ki, Graft stentlər, yəni xüsusi örtüklü stentlər bu cür əlavə aort divarı zədələnmələrini aradan qaldıra bilər. Eyni zamanda aorta divarında hər hansı bir anevrizmanın əmələ gəlməməsi baxımından, eyni zamanda təkrar restenozlar baxımından cərrahi müdaxiləyə, riskli xəstələrdə cərrahi müdaxiləyə alternativ olaraq seçilə bilər. Açıq arterial axacaqlar ölçülərinə görə yəni fərqlənir. Bəzi kiçik açıq arterial axacaqlar var ki, bunlar auskultativ olaraq heç eşidilmir, bunlara səssiz PDA deyilir və bəzi 5 mm-in üstündə PDA-lar var ki, bunlar geniş PDA-lar hesab olunur və formalarına görə müxtəlif tipləri var. Bunlar şar şəklində ola bilər, boru şəklində ola bilər. Hal-hazırda bunların bağlanması üçün müxtəlif avadanlıqlar, müxtəlif təchizatlar var artıq tətbiq olunur. Belə deyim ki, 90%-in üstündə PDA-lar artıq invaziv yolundan bağlanır. Çox az bir hissəsi, əgər əlavə qüsur varsa və ya ağırlaşma varsa, yalnız o hallarda cərrahi müdaxiləyə məruz qalırlar. Kiçik səssiz PDA-nın bağlanması məsləhət görülmür qeyd elədiyimiz kimi, perkutan yolla bağlanmağa uyğun olmayan çox geniş PDA cərrahi yolla bağlana bilər. Perkutan yolundan çox kiçik PDA-ları coil vasitəsilə bağlanır. Bayaq qeyd elədiyim kimi, transarterial, transvenoz yolları var, yəni bağlanmağın və bu alətin istehsalçının metodundan, taktikasından asılıdır və eyni zamanda bəzi cihazlar var ki, bu həm arterial, həm venoz yolla yerilərək prosedur yerinə yetirilə bilər. Müvəffəqiyyəti 76% prosedur vaxtı, bir gündən sonra 89%, 6-12 ay sonra 99%-i tam bağlanmış olur. Özünüzü gördüyünüz kimi, major ağırlaşmalar baxımından, cihaz embolizasiyası baxımından çox belə ciddi ağırlaşmalarla rastlaşmırıq prosedur vaxtı və prosedurdan sonra. Hansı PDA-lar cərrahi müalicə olunur? Çox geniş PDA-lar, qeyri-adi anatomiyada olan PDA-lar, duktal anevrizmalar, endarterit olmuş, endarterit baş vermiş PDA-lar və absestlə müşahidə olunan PDA-lar.
Bunlar da cerrahi əməliyyatın müvəffəqiyyəti 100%'dir. ASD bildiğimiz gibi her 2000 doğuştan biri qulaq çıxarası şəpər defektindən baş verir. Sağ mədəcik çatışmazlığı və pulmonar hipertenziya şəklində özünü göstərir gənc yaşlarda. Defektin anatomik xüsusiyyətlərindən asılıdır. Seçiləcək müalicə taktikası sol mədəcin sistolik və diastolik disfunksiyasından olub-olmamasından asılıdır. 15-20% hallarda aritmiyalarla, hər cür qulaqçıq aritmiyaları, səyirici aritmiya, o cümlədən blokadalarla müşahidə oluna bilər. Və eyni zamanda paradoksal emboliya dediyimiz halına rastlaşa bilərik. Nə vaxt bu defektləri bağlamaq lazımdır? Simptomlardan asılı olmayaraq hemodinamik əhəmiyyətli asidənin varlığı defektin cərrahi və ya perkuton bağlanmasına göstərişdir. Geniş sekundum asederli xəstələr perkuton müalicəyə uyğun deyil. Əgər defekt ölçüsü 38 mm'dan böyükdürsə, defektin cərrahi yolla bağlanması məqsədə uyğun hesab edilir. Sinus, venosus və ya ostium primum tip asederlər perkutan yolla bağlana bilməz, defektin cərrahi yolla bağlanması məqsədə uyğun hesab edilir. Lakin son zamanlar, son bir neçə ildə bəzi mərkəzlər var ki, məhdud saylarda sinus, venosus asederləri transkateter yolla, yəni cihazla bağlayırlar. Lakin bunların sayı çox olmadığı üçün hər hansı bir statistik rəqəm ortaya qoya bilmirlər. Yəqin ki, gələcəkdə bu statistik rəqəmlərlə qarşılaşacağıq. Arterial septal defektlərinin cərrahi müalicəsi mi, yoxsa transkateter müalicəsi mi? Bildiyimiz kimi, sekundum tip asederlərin ümumiyyətlə asederlər içərisində ən çox 65%-ə yaxın bir rəqəm təşkil edir və bunların bu asedilərin 90%-ə yaxını perkutan yolla bağlanması mümkündür. 2016-cı ildə yekunlaşan bir tədqiqatdır. Bu, həm major, həm də minor ağırlaşmalar baxımından asedilərin transkateter yolla bağlanmasının cərrahi yoldan üstün olmasını göstərir. Və cərrahi metoda alternativ olaraq seçilə bilər. Çox müxtəlif növləri var qapama cihazlarının. Ümumiyyətlə, 25 yaşa qədər əgər ASD bağlanarsa, həm cərrahi yolundan, həm invaziv yolundan bağlanmış olarsa, bu, sonradan baş verəcək ağırlaşmaların qarşısını ciddi şəkildə azaldır. Əgər 40 yaşından sonra bağlanırsa, aritmiya kimi ağırlaşmalarla artıq 30%-ə qədər rastlaşa bilirik. Bu baxımdan, qulaqçıqlar arası çəpər defektinin nə qədər erkən yaşda müalicə olunması xəstənin gələcək həyatında o qədər özünü rahat hiss etməsinə və təkrar müdaxilələrin az olmasına səbəb ola bilər. Mədəcik arası çəpər defektləri kiçik və orta ölçülü defektlər adətən asimptomatik olur və çox böyük əksəriyyəti, təxminən yarısı 2 yaşına qədər bağlanır. Orta və iri ölçülü defektlər simptomatik olur, medikamentoz müalicə başlanaraq cərrahi müalicə planlaşdırılır. Lakin VSD-nin müalicəsində göstərişlər hansılardır? Əgər sol mədəciyin həcmlə yüklənməsi, sol mədəci funksiyalarının pisləşməsi, QPQS nisbətinin 2-nin üzərində olması, pulmonar arteriya təzyiqinin 50 mm civar sütunundan yuxarı olması, perimembranoz və ya subaortal minimal qapaq çatışmamazlığına səbəb olan vəsidlər birbaşa müalicəyə göstərişdir. Ciddi pulmonar hipertenziyası olan xəstələrdə sol-sağ şunt 1.5 QPQS 1.5-nin üzəri olsa və ya pulmonar vazodilatatorlara cavab reaksiyasının olduğu hallarda eyni zamanda yanaşı patologiyası olan müşahidə edilən hallarda defekt cərrahi yolla müalicə edilə bilər. Mədəcik arası çəpər defektlərinin geri dönməyən pulmonar hipertenziya ilə müşahidə olunarsa, defekt təmir edilə bilməz. Bu cür xəstələr mütəxəssis nəzarəti altında nəzarətdə olmalıdır daimə. Əgər pulmonar arteriya təzyiqinin sistolik arteriya təzyiqinə nisbəti 3/2-dən böyükdürsə və pulmonar vaskulyar rezistentlik, sistemik vaskulyar rezistentliyin 3/2-dən böyükdürsə, bu halda heç bir cərrahi müdaxilədən söhbət gedə bilməz. Bu patologiya Eisenmenger patologiyası və hər hansı bir cihaz defekt qapatma əməliyyatı aparıla bilməz.
Hansı hallarda perikutan müdaxilə bağlam, perikutan müdaxilə vacibdir və göstərişdir? Bu adətən muskulyar vəsidələrdə və bəzi perimembranoz vəsidələrdə mümkündür. Əgər defekt kənarları bağlamağa uyğundursa, prosedur yerinə yetirilə bilər. Lakin bir çox perimembranoz defektlərdə, xüsusən əgər bu qapağa yaxın yerləşmiş defektlərdirsə və bağlamağa uyğun deyilsə, mütləq şəkildə cərrahi yolundan bu patologiya müalicə olunmalıdır. Atrioventrikulyar septal defektlər əgər qeyri tamdırsa, burada əməliyyat riski 1-2%, əgər tamdırsa 5%-in üstündə əməliyyat riski var və tək müalicəsi cərrahi əməliyyatdır. Cərrahi əməliyyatdan sonra bu xəstələrin təqibində mütləq şəkildə qapaq çatışmamazlığına, sol və sağ mədəciklərin sistolik, diastolik funksiyalarına ciddi şəkildə nəzarət olunmalıdır. Ən çox rast gəlinən ağırlaşmalar özünü qapaq çatışmamazlığı və sol mədəcik disfunksiyası şəklində özünü göstərir. Fallot tetradasında bildiyimiz kimi cərrahi müalicə vasitəsilə VCD bağlanır. Sağ mədəciyin çıxış yolu rezeksiya və plastika olunur. Əməliyyat olunmuş xəstələrdə rast gəlinən ağırlaşmalar ən çox pulmonar regurgitasiya, rezidual sağ mədəcik çıxış yolunun darlığı, aorta kökünün dilatasiyası, sağ mədəcik dilatasiyası və disfunksiyası, rezidual mədəcik yarası çəpər defektinin qalması və aritmiya şəklində özünü göstərir. Bu xəstələrdə də yəni əməliyyatdan sonra ən çox rast gəlinən ağırlaşmalar sağ mədəcik dilatasiyası, aorta kökü dilatasiyası və sıx təqib yolu ilə bu xəstələrdə hər hansı ağırlaşmanın baş verməsi, ürək çatışmamazlığına və aritmiyaya səbəb ola biləcək dəyişikliklər nəzarət altında olmalıdır. Belə ki, ən qorxulu və ən çox rast gəlinən qəflət ölmə səbəb olan ağırlaşmalardan biri həyat üçün təhlükəli olan aritmiyalardır. Bunlar QRS kompleksinin 180 millisaniyanın üzərinə çıxmış xəstələrdə daha çox baş verdiyi, artıq sonradan retrospektiv yolundan aşkar edilmişdir. Anadan gəlmə ürək qüsuru xəstələri ilə sağlam insanlarda QRS kompleksinin genişliyinin nə qədər fərqli olduğu buradan görsənir. Bu baxımdan QRS kompleksinin 180 millisaniyanın üzərində olmuş xəstələrə mütləq şəkildə əgər lazımdırsa və uyğundursa elektrofiziyoloji müayinənin aparılması, təhlükəli aritmiyaların aşkar edilməsi və hətta ICD implantasiyasının implantasiyası tövsiyə oluna bilər. Magistral damarların transpozisiyası, düzəldilmiş transpozisiya və DTGH şəklində ortaya çıxa bilər. Düzəldilmiş transpozisiya bu bildiyiniz kimi aortaya oksigenlə zəngin qan, venalar, pulmonar arteriyaya isə venoz qan getdiyi haldır. Burada iki dəfə həm atrial ventrikulyar diskardant, həm də ventrikulyar arterial diskardant olur və bu xəstələrdə ən çox rast gəlinən sağ mədəcik çatışmazlığı və trikuspid qapaq çatışmazlığı şəklində özünü göstərir. Transpozisiya xəstələrində isə tək müalicə yolu əməliyyatdır, açıq ürək əməliyyatı və açıq ürək əməliyyatı yerinə yetirildikdən sonra rast gəlinən ən çox ağırlaşmalar əməliyyatın taktikasına uyğundur. Belə ki, daha əvvəllər 60-cı illərdən başlayaraq Mustard və Seyingan proseduru yerinə yetirilirdi. Bu, atrial switchdir, yəni qanın yönləndirilməsi atrium səviyyəsində aparılır. Lakin sonralar 70-ci illərdən sonra Jatin proseduru həyata keçirilməyə başladı. Bu, arterial switchdir. Aorta ilə pulmonar arteriyanın yeri dəyişdirilir və əməliyyat deyildiyi qədər rahat olmasa da taktik olaraq çox çətin, texnik olaraq çox çətin əməliyyatdır və bundan sonra baş verə biləcək ağırlaşmalar da bu əməliyyatın taktikasına uyğundur. Belə ki, Mustard və Seyin prosedurlarında olunan bufflar, orada yaradılan xüsusi kollektorlarda daralma və yaxud da bəzi yerlərdə sızma müşahidə edilir və əməliyyat atriumlarda yerinə yetirildiyi üçün sinus ritmi bunlarda çox vaxt itmiş olur və gələcəkdə çox ciddi aritmiyaların yaranmasına səbəb olur. Eyni zamanda Jatin əməliyyatında arterial switchdə çıxış yolu obstruksiyalarına, sağ mədəcik çatışmazlığına daha çox rast gəlinir. Fontan proseduru bir çox anadan gəlmə ürək qüsurlarında yerinə yetirilən
məhdud sayda və kəskin göstərişlə olan prosedurdur. Trikuspid atreziyası, iki çıxışlı sol mədəcik, hipoplastik sol ürək sindromu və iki çıxışlı sağ mədəciyin bəzi variasiyalarında yerinə yetirilə bilir. Və burada da ekstrakardial və ya intrakardial şuntlar sonraki baş verə biləcək ağırlaşmaların əsas səbəbinə çevrilir və burada darlıqların əmələ gəlməsi, eyni zamanda mədəciklərin sistolik funksiyasında pisləşmə kimi ağırlaşmalar şəklində özünü göstərir. Mənim deyəcəyim bu qədər. Təşəkkür edirəm hər kəsə. Əgər suallarınız varsa, suallarınızı alaq. Xahiş edirəm mərcəçilər suallara cavab versin. Mənim özümə bir neçə sualım var. Yəqin axırıncı qalib müəllim çıxış edir. Mənim nəzarətimdə bir 25 yaşlı tetrada fallo ilə olan bir oğlan uşağı var. Tam siyanotik baraban çubuğu şəklində barmaqların deformasiyası, sağ cərdə ciddi hipertenziya və təkidlə xahiş edir ki, kim kömək olunsun, bunlar cərrahi əməliyyat olunsun. Sizin fikriniz, hər biriniz bu barədə deyə bilərsiniz. Bir də anadan gəlmə rəhk qüsurlarının inkişaf riskində erkən və gecikmiş hamiləlik və yaxud çox sayılı abortların rolu necədir? Bu suallara xahiş edirəm, cavab verərdiniz. Yəqin ki, bütün çıxıcılar qoşulsa yaxşıdır. Çox sağ olun, çox mənim sualınız üçün. 25 yaşında dediyimiz fallo tetradası ilə əməliyyat olunmamış. Əməliyyat olunmamış, indi əməliyyat olunmamış deyir. Kasıb bir ailədəndir, indi özü yazıq işləyib, pul yığıb. Gəlib ki, biraz da bizim kəndçimizdir, yəni. Biraz da kömək eləmişik, biz yığmışıq. Amma mənə ilə gəlir ki, əməliyyat gecdir. Sizin fikriniz necə? Əlbəttə ki, hər şeyi aparılan müayənələrin nəticəsi ortaya qoyacaq. Burada əməliyyat olunub-olunmamasında önəmli olan pulmonar yatağın quruluşudur. Ağciyər arteriyasının quruluşu. Yetərlidir, yoxsa yetərli deyil. Önəmli olan odur. Və ikinci də mədəciklərin normal inkişaf edib etməməsi. Əgər bunların hər biri müayənə olunduqdan sonra əməliyyatı qaldıracaq vəziyyətdədirsə, sonraki həyatında hər hansı bir əngəl törətməyəcəksə həyatına, əlbəttə ki, yerinə yetirilə bilər. Çünki bu pulmonar fallo tetradası elə bir qüsurdur ki, bu qüsurla mən 60 yaşında belə pasiyent görmüşəm, əməliyyat olunmamış bir pasiyent görmüşəm. Əlbəttə ki, hər etapında dediyim göstəricilər normaldırsa, əməliyyat oluna bilər. Əgər yox, məsələn, pulmonar darlığı varsa, periferik pulmonar stenozu varsa, əməliyyat müəyyən çətinliklər törədəcək və bunun tədbirini əvvəlcədən görmək lazım olacaq. Bir dəfə eksperimental cərrahiyyə mərkəzində müayinə olundu və imtina elədilər. Əməliyyatdan imtina elədilər. Amma ondan 5 il keçəndən sonra yenidən gəlib ki, mümkünsə əməliyyat oldu. Amma kifayət qədər fizika aktivliyi fəhlə işləyir. Yenə dediyim, bu yaşda əməliyyatın əks göstərişinin olub-olmamağını ortaya qoyacağımız vacib olan pulmonar yatağın quruluşudur və mədəciklərin bu əməliyyatı Təşəkkür edirəm, çox sağ olun. O birisi suallara yəqin xanımlarımı cavab. Ayasil xanım yaykan. Erkən və gec doğuş və bir də çox sayılı abortların anadan gəlmərək qüsurlarında rolu var. ...35 yaşdan yuxarı hamiləliklər, çoxlu sayda düşüklər və süni mayalama ilə doğulan uşaqlar risk qrupundadır. Burada əsas göstərmək istədiyim, yəni çoxlu sayda düşüklərin
səbəbi aşkarlanmalıdır. Burada mütləq genetik analizlər verilməlidir və xromosom xəstəliklərinin olub-olmadığı aşkarlanmalıdır. Çox göstərdiyimiz, bayaq yəni slaytlarda da göstərdiyimiz kimi anadan gəlmə ürək qüsurları əsasən xromosom xəstəliklərinin anomaliyalarla bərabər müşahidə olunduğu üçün bu çoxlu düşüklərin səbəbləri də çox vaxt genetik xəstəliklər olur ki, bu da növbəti hamiləliklərdə hamilə qalmadan öncə ananın genetik testlərdən analiz verib daha sonra hamiləlik planlaşdırmasıdır. Təşəkkür edirəm. Prostaglandinlərdən bizdə hansılar var? Sağ ol. Farmakoloji bazarda. Anar müəllim, çox sağ olun. İmkan olarsa göndərərəm sizin yanınıza müayinəyə. Bizim çıxıcılara çoxlu yazılı suallar var. Bəlkə cavab versinlər. Biz de burada gələn suallara biz cavablandırmağa başlayaq. Nuşabə xanım verdiyi sual var idi. Mədəcik arası çəpərin defekti, kiçik anevrizmatik, mədəcik arası çəpərin perimembranoz hissəsi anevrizmatikdirsə və üzərində kiçik mədəcik arası çəpərin defekti varsa ona bizim yaxlaşmamız necə olacaq? Belə deyək, biz kiçik mədəciklər arası çəpərin defektlərinə ürəyə əziyyət vermirsə, yük vermirsə, biz heç bir şey eləmirik. Yəni, nə medikal müalicə başlanılır, nə başqa bir şey olunmur. Amma anevrizmatik dediyimiz çəpər varsa, anevrizmatik çəpəri biz təqib etsək daha yaxşıdır. Çünki biz onun anevrizmatik nə qədər incə olduğunu görməliyik. Uşaq böyüdükcə, yaş getdikcə, bu anevrizma getdikcə incəlirmi, incəlmirmi? Sadəcə ona görə uşaq izləmdə qalmalıdır. Digər sual Zaur doktor vermişdi. Puls oksimetriya metodu ilə biz neçə xəstə baxmışıq və onlardan neçəsi qüsur kimi aşkarlanıb. Bizim mərkəzdə... Translyas olunan mərkəzdə məni eşidirsinizmi? Heç bir cavab şəkil görükmür. Bəli, biz sizə eşidirik. Siz bizə eşidirsiniz? İsaq müəllim, bizim səsimiz gəlirmi? Bəli. Burada nəsə, mənim şəklimdə görkür F5. Oradan ondan sonra nəyə basın? Cavab verirlər mi suallara? Mən heç nə eşitmirəm. Yox.
suallara cevap vermeye devam edeceğiz. Daha sonra Zaur doktorun verdiği sualdır. Burs oksimetriya metoduyla biz neçə uşaq baxmışıq Azərbaycanda. Bütün Azərbaycan üzrə statistikamız yoxdur, amma bizim mərkəzdə aparılan burs oksimetriya skriningi son 2 il, yəni 10 min uşaqdan çox burs oksimetriya skriningindən keçib. Bunlardan bizim kritik anadan gəlmə ürək qüsurları, yəni 7 kritik anadan gəlmə ürək qüsurumuz olub bu 2 il içində, 7-si də burs oksimetriya skriningində pozitiv idi. Bundan əlavə sianotik qüsurlarımızdan bir onu puls oksimetriya skriningi ilə aşkar olundu. Sadəcə bizə nəyə görə biraz daha rahatdır danışmaq? Prenatal diagnostika aparılır və bir sianotik ürək qüsuru doğulacaq deyə daha öncədən bilirik. Onun görə puls oksimetriya skriningi bizə deməkdə çatır, amma o qədər də aşkarlanma metodumuz deyil. Amma digər mərkəzlərdə, prenatal diagnostika olmayan mərkəzlərdə və ya təcili uşaq doğulan kimi pediatrik kardioloq olmadığı yerlərdə... Mən heç nə işitmirəm, amma xaracan yaxşı get. Bəli, belə mərkəzlərdə puls oksimetriya skriningin olması vacibdir. Bir sonraki sual Bayramov Hafiz bizə verdi. Botal axacağın uşaqlıqda ameliyat olunubsa, yetkinlik yaşında necə fəsadları ola bilər? Botal axacaq uşaqlıq çağında ameliyat olunubsa, rezidual şantı yoxdursa, yəni uğurlu bir ameliyat keçiribsə, bu uşaq normal bir uşaqlardan heç bir şeyinə fərqlənmir. Bütün yarışmalı idmanlara bilə qatıla bilər və onun həyat tərzi digər uşaqlardan heç bir şəkildə fərqlənmir. Eyni şəkildə oval dəlikdə, oval dəlik biz çoxu vaxt əməliyyat eləmirik, toxunmuruq, kiçik olur oval dəlik və o uşaqların gələcəkində çox böyük bir fəsadlar yaratmır. İşte diğer sorular Galip doktoraydı. Zahar doktorun sağlığı gördük. Demək, statistika ilə bağlıydı sual. Son zamanlarda qadınlar arasında marifləndirmə işi və anadan gəlmə ürək qüsurlarında azalmanın olub-olmaması. Çox güman ki, müəyyən qədər son 10 il ərzində belə deyim, aparılan marifləndirmə işlərinin nəticəsi də hal-hazırda, çox güman ki. Və eyni zamanda exokardiografiya müayinəsinin, fetal exokardiografiyanın çox geniş tətbiqi, anadan gəlmə ürək qüsurlarının erkək yaşlarda aşkarlanması və müalicəsini daha da asanlaşdırıb. Bu baxımdan mən belə deyərdim ki, dəqiq statistik rəqəmi olmasa da, amma 10-15 il bundan əvvəl gördüyümüz qüsurları hal-hazırda görmürük, görsək də çox az rast gəlirik. Ruslan doktorun bir sualı, heç görmüşsünüzmü, açıq botal axacaq öz-özünə bağlansın. Bəli, belə bir halın şahidi olmamışam. Əgər vaxtından əvvəl doğulan uşaqdırsa, bunda bəli, botal axacaq müəyyən müddət davam eləyir və sonradan öz-özünə bağlanır. Amma vaxtında doğulan uşaqdırsa, bunun öz-özünə bağlanma ehtimalı heç yoxdur. Əgər ana antiprotektor dərman, ibuprofen kimi dərman qəbul etmişsə, öz-özünə spontan bağlanma görülə bilər. Bir də fallotetralojisində qapaq yoxluğu ilə və pulmonar atreziyanın olan fallotetralojisində də duktusun spontan qapanması görülə bilər. Təşəkkür edirəm. Anar bəyin bir sualı var idi. Qulaqçıq arası çəpər defektinin cihazla qapatması ilə bağlı. Orta dərəcəli triskopid qapaq çatışmazlığı ilə müşahidə olunursa bunu etməkmi, yoxsa cərrahi yolla müayinə etmək. Əlbəttə ki, söhbət qulaqçıq arası çəpər defektinin ölçüsündən gedir, ağciyər arteriyasının təzyiqindən gedir. Təzyiq çox yüksəkdirsə və defekt çox böyükdürsə, bu zaman seçəcəyimiz taktika cərrahi yoldur. Yox, amma kiçik dəliklərdə aydın məsələdə bu pulmonar arteriya təzyiqini də çox yüksəltməz və bu da cihazla bağlanmağa hər hansı bir təhlükə və yaxud da çətinlik yaratmaz.
O baxımdan orta dərəcəli trikspid çatışmamazlığı xəstələrində əgər pulmonar tərzidə yüksəksə cərrahi əməliyyatı üstünlük verirlər. Pulmonar hipertensiyası olan Eisenmenger. Elvin Həmidov sual verir. Pulmonar hipertensiyası olan Eisenmenger gəlişməmiş bütün sol sağ şantı xəstələr əməliyyat oluna bilərmi? Hansı halda vaza reaktivitə testi olunmalıdır? Bəli, bu halda əgər təkcə pulmonar arteriya təzyiqinin 80 mm civarı üstünə olması əməliyyat üçün əks göstəriş deyil. Bayaq qeyd etdiyimiz kimi şuntun QPQS oranı hesablanmalıdır. Əgər 2-nin üzərindədirsə, eyni zamanda sistemik rezistans və sistemik vaskulyar rezistans və pulmonar vaskulyar rezistans hesablanmalıdır. Əgər sistemik vaskulyar rezistansın 3-də 2-sindən böyükdürsə, əməliyyat oluna bilməz. Yox, aşağıdırsa olunmalıdır və bu vaza reaktiv test həmin kateterizasiya vaxtı aparılmalıdır. Testdən əvvəl aparılır bu ölçümlər və testdən sonra aparılır. Bu dediyimiz dəyərlər QPQS oranı 2-nin üzərindədirsə və dediyimiz rezistentlik 3-də 2-dən çox deyilsə, o zaman əməliyyat oluna bilər. Və bütün bu hallarda da test aparılması məsləhətdir. Növbəti sual Səməd Səmədlidən gəlmişdir. Sualınız üçün təşəkkür edirəm. Hamilələrdən anadan gəlmə qüsur aşkar olunduğu zaman nə zaman nə etməliyik? Bunu prezentasiyada da geniş bu halın haqqında danışdıq. Yəni, anadan gəlmə ürək qüsurunun aşkarlanma dərəcəsindən asılı olaraq nə etməli olduğumuzun yolunu çizirik, göstəririk. Yəni, əgər kompleks bir anadan gəlmə ürək qüsuru ilə xromosom anomaliyaları birlikdə aşkar olunursa, bu zaman hamiləliyi sonlandırmaq haqqında müzakirə edirik. Əgər sadə bir defektdirsə, bunu nəzarətdə saxlayıb aylıq kontrollara çağırırıq. Yox, tək bir defektdirsə, bunun əməli doğuşdan sonra hansı müdaxilə gərəkdirib-gərəkdirməyəcəyini ailə ilə danışırıq. Və əgər fetal aritmiya aşkarlanarsa, bunu dərman müalicəsini alırıq və digər qapaq stenozları kimi ciddi progressivləşməyə yol aça bilən xəstəlikləri isə hamiləlik dövründə invaziv işləmlər üçün istiqamətləndiririk və sıx-sıx kontrollara çağırırıq. Qulaqçıqlar defektində əgər anevrizma varsa yanaşmanız necə olar? Əgər anevrizmatikdirsə, aydın məsələdir, bunun uyğun bir xəstə deyil bu, çünki taxdığımız cihazın kənarları tutmaq üçün müəyyən bir toxum olmalı orada. Əgər anevrizmatikdirsə, uyğun xəstə sayılmır və cərrahi əməliyyata verilir bu xəstə. Səməd doktorun sualı, hamilələrdə anadan gəlmə qüsuru aşkar olduğu zaman nə etməliyik? Hamilələrdə anadan gəlmə ürək qüsuru aşkar olunduğu zaman qüsurun növündən və dərəcəsindən asılıdır. Eyni zamanda əgər bir mənalı olaraq... Qalib doktora burada sual görürəm. Böyüklərdə anevrizmatik formalı intraatrial septuma yanaşmanız. Onu cavablandırdım, Səkmərim. Hacıyev və Samirə xanım sual verir. Bu suala keçmişəm. Əgər hamilələrdə anadan gəlmə ürək qüsuru, əgər pulmonar arteriya təzyiqi yüksəkdirsə, bir mənalı olaraq hamiləlik sonlandırılmalıdır. Bəzən... Fərad Səmədli sual verir. Bəzən aorta kartasiyası təsadüfi olaraq yeniyetmə yaşında və ya daha sonra müayinə zamanı aşkarlanır və sol mədəciyin sistolik funksiyası pozulmamış görünür. Lakin bəzən həyatın ilk günlərində sol mədəciyin çatışmazlığına gətirib çıxarır. Bu fərqliyin səbəbi nə ilə əlaqələndirərsiniz? Bəli, ciddi aorta kartasiyaları da ən qorxduğumuz ağırlaşmalardan biri də sol mədəciyin disfunksiyasıdır. Ona görə o baxımdan bu disfunksiyasını ortadan qaldırmaq üçün elə doğuşdan sonra ilk günlərdə kartasiyanın müdaxilə etmək və daha üstünlük verilir balon angioplastikaya, balon angioplastika ilə ortadan qaldırmaq. Amma söhbət ondan gedirsə ki, niyə bəzilərində disfunksiya ilk saat, ilk günlərdən olur, bəzilərində olmur. Əlbəttə ki, bu kartasiyanın dərəcəsindən asılıdır və kolateralların inkişaf edib etməməsindən asılıdır. Başqa sual.
Bunu cevaplandırdık. 5, 6, 10, 15. 2, 1. Pınarik bir tezendi. Hansı tezirgin? Avarası düzgün. Buyurun. Bəli, Ruslan Necəfov sual verdi. Pulmonar hipertensiya ölçüsünde müayene etdikdə hansı təzyiqin əlaqəsi düzgündür? Biz ekokardiografik olarak turkuspid yetməzlikdən pulmonar hipertensiyanı ölçdüyümüzdə yeni doğanlarda 6-10 arası təzyiq ekleyirik. Biraz daha büyük uşaqlarda 10. Ama yani sağ atriumun təzyiqini bilmədiyimiz üçün, bəli, 5, 6, 10, 15 de olabilir. Ona göre bu ölçüm təqribidir. Bir neçə növ var onun ölçüm. Biz sadece turkuspid yetməzlikdən ölçmürük. Pulmonar arteriyanın yetməzliyindən bile diastolik təzyiqini ölçə bilərik. Onun da üzərinə təzyiq gətirib sistolik təzyiqi ölçə bilərik. Ona göre həm turkuspid yetməzlikdən, həm pulmonar yetməzlikdən ölçdüyümüz sağ mədəki təzyiqi təqribi olan bir şeydir. Ona göre orada 5 mi, 6 mı, 10 mu çok büyük bir fərq eləmir. Yenə də yeni doğulmuş uşaqlarda 6-10 arası, büyük uşaqlarda 10. Başqa sual var mı? Nasıl? Çox üzr istəyirəm. Hacıyeva Samirə xanımın sualını. Bəlkə də mən diqqətdən qaçırmışam. Qüsur olmadan, yəni defekt olmadan qulaqçıqlar arası çəpərin anevrizmatik olmasını nəzərdə tutur. Bu cür bir halın, yəni anevrizmanın hər hansı bir müalicə ehtiyacı yoxdur. Belə deyim ki, sizə əgər çox böyük bir anevrizma olarsa, bəlkə qulaqçıqda hər hansı bir qulaqçıq aritmiyalarının əmələ gəlməsində rol oynaya bilər. Bu zaman medikamentoz müalicə yolu seçiləcək. Lakin və transkateter və yaxud da cərrahi hər hansı bir müalicə nəzərdə tutulmur. Yani ben bütün verilen sualların mümkün olan kadar cevaplandırdım. Bir soru kaldı doktor. Şimdi içinde. Aha, burada yeni var. Maraqlı, çok sağ olun. Sizə elə gəlmir ki, anadan gəlmə ürəksürü termini yanlış termindir. Bunu deyirsiniz, Gülay xanım. Doğuşdan gəlmə qüsurdur, ürək qüsuru desək daha yaxşı olar. Çünki bu qüsur səbəbi anadan gəlmir, atadan da gələ bilər. Fikrini bilmək istərdim. Bu Azərbaycanın, yəqin ki, Azərbaycan dilinin söz ehtiyatından mı deyim, lüğətindən bağlı bir şeydir. Bu terminləri biz seçmirik. Terminlər artıq seçilib və bütün ədəbiyyatda istifadə olunan terminlərdir. Siz əgər elə istəyirsiniz, elə deyə bilərsiniz. Amma hal-hazırda bütün ədəbiyyatda belə getdiyi üçün biz də belə tələffüz eləyirik. Şəkərli diabetlə xəstə olan hamilə qadında hamiləlik müddəti normal metabolik göstəricilərlə olmuş və uşaq normal doğulursa, belə uşaqların nə vaxt və hansı müayinəsini məsləhət görürsünüz? Buyurun, Erxan. Anada şəkərli diabet varsa, amma hamiləlik sırasında şəkərli diabet kontrol, yəni şəkəri kontrol altında olubsa, biz bu uşaqları çəkisinə və ümumi kliniki olaraq birinci neonatoloq tərəfindən dəyərləndirir. Kliniki olaraq bir problemi yoxdursa, biz bu uşaqların müayinəsini çalışırıq bir ay, ilk birinci ayında eləyək. Nəyə görə? Çünki bəzən biz şəkəri yəni normal şəkildə görə bilərik, amma yenə də çəpərlərdə və sol mədəciyin miokardında qalınlaşma getmiş ola bilər. Ona görə ilk bir ayında belə uşaqların kontrolü vacibdir. Amma heç kontrolsuz şəkərli diabetdirsə, o uşaqlar doğuşdan həmən sonra ilk 3 günündə ekokardiografiyadan keçməlidirlər. Hiç başka soru yoktu.
Bit aorta küsurlarında taktika. Bu Ruslan doktorun sualıdır. Mən verim Günel xanıma. Günel xanım cavablandırsın. Buyurun Günel xanım. Çok sağ olun. Çok sağ olun sualınıza göre. Bikuspid aortada taktikamız bu şekildedir. Bikuspid aorta qapağı varsa biz ilk növbədə darlıq var mı, yox mu, yetməzlik var mı, yox mu bunları araşdırmalıyıq. Və əlbəttə ki, darlığı və yetməzlikdən irəli gələrək uşağın təqibi olunacaq. Yetməzlik və darlıq yoxdursa bikuspid aorta qapağı sadəcə təqibdə saxlanılır. Nəyə görə? Çünki ileride büyüdüyü halda bunlar əmələ gələ bilər. Yetməzlik, yüngül dərəcəli yetməzlikdirsə, darlıq yoxdursa, bu uşaqlar sadəcə nəzarətdə saxlanılır. Orta və ağır dərəcəli yetməzlik varsa medikal müalicə sol mədəci qorumaq üçün biz medikal müalicə başlayırıq. Ciddi şəkildə yetməzlik yaranırsa və sol mədəci pozursa əlbəttə ki cərrahi müdaxilə tövsiyə olunur. Darlıqlarda da normal aort stenozlarında necə davranırıqsa, yəni biz daha önce dediyimiz kimi pik gradient 65-dən yuxarıdırsa onu müdaxilə olunmalıdır o qapaqlara. Unicuspid qapaq olduqda necə? Dediyim kimi, bizim üçün qapağın neçə tay olduğu, bikuspid mi, trikuspid mi, onlar bizim üçün əsas məqam darlıq var mı, yetməzlik var mı və biz bütün öz taktikamızı ona uyğun gətiririk. Funksiyasını yerinə yetirirsə, union qapaq funksiyasını yetirməz də, amma biz daha çox bu bikuspid qapaqdan deyək, funksiyasını yerinə yetirirsə sadəcə təqib. Yox, yetməzlik darlıq varsa, darlığın və yetməzliyin eyni təqibinə aparırıq. Başka bir şey yoktu. Siz bu hafız faydalanmış mısınız? Bəli, Hafiz müəllim, biz sizin sualınızı cavablandırdıq. Botal axacaq uşaqlıqda əməliyyat olunubsa və tam normal olubsa, bu uşaq diğer uşaqlarda heç bir şeyini fərqlənməyəcək, tam normal bir şəkildə həyatına davam edə bilər. Yəni, botal axacağın uşaqlıq çağında bağlandığı halda funksiyası və rezidual şantı yoxdursa, heç bir problem yaratmamalıdır. Tabii, cerrahi. Qalib doktora sualdır. Yani çok güman ki aortal stenozdan söhbət gedir. Eğer unikuspid qapaqdırsa, ciddi darlıqdırsa veya çatışmazlıq varsa, TAVI-mi yoxsa cərrahi yolmu? Bikuspid aort darlıqlarında ümumiyyətlə TAVI olunması ilə bağlı belə statistik rəqəmlər yoxdur. Eğer uyğun sayılırsa, həyata keçirilə bilər, amma elmi tərəfdən bunun bir bu bikuspiddir, buna TAVI olunsun, olunmasın diye bir şey yoxdur. Unikuspid barədə ümumiyyətlə heç bir şey deyə bilməyəcəm. Ama yine de dediğim gibi bütün göstericiler uygundursa TAVI'ye elbette ki yerine getirilebilirler. Ve bikuspid TAVI olunan hastaların sayı çok azdı. Ona göre ortaya bir statistik rəqəmi koyulmuyor bindiye kadar. İshak Mənim, biz demək olar ki bütün sualları cevablandırdık. Eğer sualınız varsa veya da diyecek sözünüz varsa eşitirik sizi. Eşidilir indi.
Mən hər üç çıxıcıya dolğun mərzələr üçün dərin təşəkkürümü bildirirəm və bütün iştirakçılara, yəni bütün dinləyənlərə də uğurlar arzulayıram. Yəqin ki, siz bilirdiniz ki, bu bizim bu toplantımızın bağlı var və bundan gələcəkdə istifadə edə bilərsiniz. Sizə hamınıza can sağlığı, uğurlar arzulayıram. Xüsusilə də çıxıcılarımıza növbəti aylıq toplantımız, əgər imkan olarsa COVID-19 keçərsə canlı olar. Olmazsa yenə Serviye Farmakoloji kampaniyası təşkil edər və texniki dəstəyə görə bütün rəhbərlikdən tutmuş texniki dəstək verən hər kəsə sizin adınızdan, öz adımdan dərin minnətdarlığımı bildirirəm. İnşallah gələn görüşlərə də sağ-salamat qalmaq arzusundan salamat qalın. Hapsin verdiği soru olsun. Tamam, bana sual vermişti.